Niçə çörəyin daxilində yapışqanlıq yaranır? Qida rasionumuzun əsası olan çörəyin keyfiyyətsizliyi insan orqanizmi üçün təhlükə yaradır. Çörəyi içliyi yaxşı bişmiş olmalı, nəm, yapışqan olmamalı, yo yoğrulmamış hissəciklər daxilində izlənməməlidir. Çörəyi içliyi yapışqan ola olmağın çox vaxt səbəbi ə, onun keyfiyyətindən asılıdır. Məsələn, un ə, cücərmiş taxıldan hazırlanıbsa, yaxud şaxta vurmuş taxıldan, yaxud təzə üydülüb yetişməmiş undursa bu qüsura rast gəlirik. Eləcə də texnoloji prosesində pozğunluq pozuntular olanda da bu yapışqanlıq müşahidə olunur. Məsəl üçün xəmir yoğurulduqda istifadə olunan suyun miqdarı çox olarsa, sobanın qızdırma dərəcəsi kifayət qədər deyil, yaxud sobanın içərisində istilik eyni paylanmırsa bu qüsura rast gəlirik. Bundan başqa çörək, gün saxlanılmadığıda da müxtəlif xəstəliklər ilə yoluxa bilər. Kefli çörəy, kiflənmə, kartof xəstəliyi və digər xəstəliklər ilə yoluxa bilər. Kartof xəstəliyinə yoluxmuş ıı, çörəyin ıı, adətən ıı, içərisində yapışqanlıq olur. Adətən buğda çörəyində buna rast gəlmək olur yay aylarında. Daha e, turşuluğu yüksək olan e, çovdar çörəyində isə e, çörəyi isə bu xəstəliyə yoluxmur. E, çünki onun turşuluğu e, turş mühit olduğundan e, kartof çöpləri orada inkişaf etmir. Kartof xəstəliyinə yoluxmuş çörəyin törədicisi Bacillus amyloliquefaciens istiliyə davamlıdır. Bu xəstəliyə yoluxmuş çörəyin üzərində çirikli ləkələr, içərisində xoşa gəlməz dad, qoxu, yapışqanlıq, dartınma müşahidə olunur. Kartof xəstəliyinə yoluxmuş çörəyin istifadəsi qəti qadağandır.